Baxırsan ki, qan ağlayır millet. Cemaat qan ağlayır orada. Üstelik de, demeli, kim de səsi çıxartsa, buna etiraz edilen adamları da, demeli, prezidentin kölgəsində daldalananlar, o memurlar, müxtəlif vəzifə daşıyıcıları göstəriş verirlər yerlərdə hamısını tutub həbs eləyib, aparıb müəyyən müddətə. Heç bir günahı olmadan. Nədir, nədir bu adam haqqını tələb eləyir? Arkadaş, haqqını tələb eləmək nə vaxtdan günah sayılır, nə vaxtdan cinayət sayılır? Xalqımız çox pis durumdadır. Ağır vəziyyətdədir. Bu sözləri Kanlonça müsahibəsi zamanı şair Yaqub Məğrur bildirib. O qeyd edib ki, məmurlar nə isə etməmişdən öncə yüz ölçüb bir biçirlər. Daha sonra etmək istədikləri haqda şaya yayıb, xalqın reaksiyasını öyrənir, daha sonra isə onu həyata keçirirlər. Ətraflı müsahibin öz dilindən dinləyək. Laxanik şəkildə qeyd edim ki, xalqımız azlıq çəkir. Xalqımız çox pis durumdadır, ağır vəziyyətdədir. Məmurlar yəni bu vəziyyəti yaradanda da gecə-gündüz fikirləşirlər. Fikirləşib, qorxa-qorxa, həyəcanla bunu hansısa bir qanun çıxartmamışlar. Qabaq, yüz ölçüb, bir biçib bunu qaldırırlar. Əvvəlcə bir şaya yayırlar ki, qiymətlər qalxacaq. Ki, əhalinin, xalq kütlənin fikrini öyrənmək üçün. Görürlər ki, dinən yoxdur. Sonra müəyyən bir şeyin qiymətini qaldırırlar. Görürlər, dinən yoxdur. Sonra digər şeylər. Hamısı, bir də gecənin birində bir də görürsən ki, Tarix Şurası bütün qiymətləri qaldırdı. Hər şey Azərbaycan Respublikasında benzindən asılıb sanki. Benzinin qiyməti qalxmaqla bütün ərzağın qiyməti qalxır. Eyni zamanda, yəni mən bunu mütləq qeyd eləməliyəm ki, dediyim kimi, əvvəlcə bu şayələri yaymaqla qiyməti bir dəfə qaldırırlar. Əhalinin də sakitləşməsi üçün deyirlər ki, yaxın günlərdə qiymət, yəni maaşlar da qalxacaq, pensiyalar da qalxacaq, kasıb təbəqəyə verilən yardımlar artacaq. Bir neçə ay gözləyirlər. Və bir neçə aydan sonra deməli pensiyaların, maaşların artmasının əlaqəli qərar çıxanda ikinci dəfə qalxır. Bütün ərzağın da qiyməti, benzinin də qiyməti. Yəni belə olmaz. Birinci növbədə əhalinin güzəranı nəzərə alınmalıdır. Əhalinin vəziyyəti nəzərə alınmalıdır ki, bu əhalidə narazılıq yaranmasın. Deputatlar seçilməmişdən qabaq xalqın içərisinə çıxırlar səs toplamağa. Burada da yəni düzgün qurulmayıbdır o seçki kampaniyası. Çıxırlar boğazdan yuxarı vədlər verməklə xalqın səsini toplayırlar. Gedirlər Milli Məclisin o qapısından içəri girib mandat alandan sonra çevrilib olurlar tamamilə bambaşqadır. Sanki dünənə qədər qapı-qapı düşüb yalvaran bunlar deyilmiş. Baxırsan ki, qan ağlayır millət. Cəmaat qan ağlayır orada. Üstəlik də deməli kim də səsi çıxartsa, buna etiraz edən adamları da deməli prezidentin kölgəsində daldalananlar, o məmurlar, müxtəlif vəzifə daşıyıcıları göstəriş verirlər yerlərdə hamısını tutub həbs eləyib, aparıb müəyyən müddətə. Heç bir günahı olmadan. Nədir, nədir bu adam haqqını tələb eləyir? Arkadaş, haqqını tələb eləmək nə vaxtdan günah sayılır, nə vaxtdan cinayət sayılır?